Salam, hər vaxtınız xeyir olsun. Sabunçu rayon Məşdağı qəsəbəsində Kanal Marketdən 600 metr məsafədə yeni bir həyət evi satışa çıxıb. Zəhmət olmasa video sonra da baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Ev 14 sot torpaq sahəsində inşa olunub. 3 otaqdan ibarətdir. Qaz, su, işıq daimidir. İstilik sistemi kombidir. Həyətdə müxtəlif növ meyvə ağacları var. Evdə yaşayış olduğu üçün hər bir şəraiti var. Bura evin giriş hissəsidir. Giriş hissədə də üzüm talvarı var. Həyətə bir neçə maşın rahatlıqla daxil olur. Evin ön və arxa hissəsi və yanları bütün ağaçlıqdır. Qeyd etdiyim kimi 14 sot torpaq sahəsində inşa olunub, 3 otaqdan ibarətdir. Bağlı bağçalı həyət evidir. Evdə də yaşayış olduğu üçün hər bir şəraiti var. Daxil olduq evə, bura evin dəhlizi. Dəhlizdən otaqlara paylanılır. Sağ tərəfdə mətbəx yerləşir. Dəhlizdən sağda bir otaq. Hamam və sanitar qovşaq. İkisi birlikdə. İkinci otaq və dəhlizdən sol tərəfdə də qonaq otağı yerləşir. Burada qonaq otağı. Mən elanı təkrarən yeniləyim. Sabunçu rayon Məşdağı qəsəbəsinin giriş hissəsində 14 sot torpaq sahəsində 3 otaq həyət evi satılır. Qaz, su, işıq daimidir. İstilik sistemi kombidir. Ətraf tam yaşayışdır. Həyətdə müxtəlif növ meyvə ağacları var. Qiymət videonun aşağı hissəsində qeyd olunub. Əlavə suallarınız üçün nömrə ilə əlaqə saxlaya bilərsiniz. Bu və ya digər elanlar üçün kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın.